Səhiyyə və ekoloji savadlılığın artırılması iqlim dayanıqlılığı üçün Bakı İnsan İnkişaf Təşəbbüsünün əsas sütunlarındandır. Bu sözləri COP29-un baş danışıqçısı, Xarici İşlər Nazirinin müavini Yalçın Rəfiyev deyib. O bildirib ki, səhiyyə və ekoloji savadlılığın təhsilin əsas məqsədinə çevrilməsi, təhsilin yaşıllaşdırılması iqlim dayanıqlılığı üçün insan inkişafı üzrə Bakı təşəbbüsünün əsas sütunlarından biridir. Today we gather here to address the most critical İqlim dayanıqlılığı üçün Bakı İnsan İnkişaf Təşəbbüsü qlobal səviyyədə çoxşaxəli yanaşma tələb edir. UNESCO ilə əməkdaşlıq çərçivəsində bu təşəbbüs məktəb proqramlarını, müəllim hazırlığını və təhsil potensialını yaşıllaşdıracaq. Nazir müavini həmçinin əlavə edib ki, qlobal istiləşmənin yaratdığı çağırışlara cavab vermək üçün biz insanlara sərmayə qoymalıyıq və bu sərmayə həyatın ən erkən mərhələsindən başlamalıdır. Bu təkcə dayanıqlılığı deyil, həm də iqlim dəyişikliyinin azaldılması səylərini əhatə etməlidir. Bu, yaşıl iş imkanlarında gender fərqinin aradan qaldırılmasına, qadınların formalaşmaqda olan yaşıl iqtisadiyyatda iştirakının dəstəklənməsinə diqqət yetirməklə, hamı üçün təhsil və bacarıq təliminə bərabər çıxış təmin edilməsi kimi məsələləri əhatə edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev yaşıl iş yerləri və yaşıl bacarıqlar üçün yeni standartlar və yeni tədris proqramlarının təmin edildiyini vurguladı. Onun sözləri Nə görə ildən ilə ənənəvi iş yerlərindən yaşıl iş yerlərinə üstünlük verildiyi görülür. Yaşıl bacarıqlar da inkişaf etməlidir. Bu istiqamətdə demək olar bütün dövlət və özəl qurumlarla fəal işləyirik. Ənənəvi təhsil sistemi, məktəblər, kolleclər, universitetlərlə yanaşı peşə təlim mərkəzlərimiz vasitəsilə Azərbaycanda ildə təxminən 15 min nəfərə yeni bacarıqlar qazandırmağa çalışırıq. Bazara mümkün qədər çox yaşıl ixtisaslı işçi qüvvəsi gətirməyə çalışırıq. Son 2 il ərzində tərəfdaşlarımızla birlikdə artıq 1600-dən çox kurs təşkil etmişik. Elm və təhsil naziri Emin Əmrullayev isə bildirib ki, iqlimə davamlı gələcəyi qurmaq üçün lazım olan missiyanın mərkəzində təhsil və elm dayanır. İqlim təhsilini milli kurikuluma daxil etməklə hər bir şagirdin planetin qorunmasında öz rolunu başa düşməsini təmin etməklə konkret addımlar atmışıq. Azərbaycan 2022-2026-cı illər üzrə sosial-iqtisadi inkişaf strategiyasında davamlı və aşağı karbonlu təhsil sistemlərinin qurulmasına böyük diqqət yetirilir. Bundan əlavə, böyük qayıdış proqramı vasitəsilə Qarabağın işğaldan azad edilmiş ərazilərinin yenidən qurulmasına və dəyişdirilməsinə dayanıqlı inkişafı dəstəkləməyə, təhsil və innovasiyanın inkişaf edə biləcəyi möhkəm icmaların yaradılmasına diqqət yetirmişik. Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun tərəfdaşlıq üzrə icraçı direktorunun müavini Kitty Van der Heyden yaşlı və rəqəmsal bacarıqlarla bağlı uşaqlara sərmayə qoymağın hazırda çox vacib məsələ olduğunu qeyd etdi. İqlim dayanıqlılığı üçün Bakı İnsan İnkişaf Təşəbbüsü haqqında birgə bəyanatı və bununla bağlı əsas prinsipləri alqışlayırıq. İnsanın inkişafından danışanda ilk növbədə uşaqlardan başlamalı olduğumuzu xüsusi vurğulamaq istəyirəm. Uşaqlara yaşıl və rəqəmsal bacarıqlar lazımdır. Qaçılmaz olan keçid üçün gənclərin bacarıqlarını artırmaq insan inkişafının vacib hissəsidir. Bu məsələni gündəmə gətirdiyi üçün COP29 sədrliyinə təşəkkür edirəm. Tədbirdə Bakı İnsan İnkişafı üzrə iqlim dayanıqlılığı rəhbər prinsipləri qəbul edilib.